Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Türkiyəli məşhur teatr və kino aktrisası Handan Ertuğrul bugün vəfat edib. Biqaz xəbər verir ki, 94 yaşında dünyasını dəyişən aktrisanın ölüm səbəbi isə açıqlanmayıb. Qeyd edək ki, Handan dövlət teatrlarının ilk baş direktoru Mühsün Ertuğrulun həyat yoldaşıdır. O, Faust, 3. Səlim, 3 qəpiklik opera, Qağayı kimi tamaşalarda baş rollar ifa edib. Mərhum aktrisa sabah dəfin olunacaq. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.